Müəllim, düz bir ayda azımı heç nə atmıram. Gecələri də ac yatıram. Dünən dərəcəyə çıxdım, 5 kilo kökəlmişəm. Bu necə ola bilər? Dostlar, çox az kalori alsaq belə kökələ bilərik. Niyəmi? Artıq hamımızın bildiyi kimi enerji balansı kilo alıvermədə önəmlidir. Biz az kalori alsaq arıqlayırıq, çox kalori alsaq kökəldirik. Amma kilo vermək və yağ yandırmaq və yağ itirmək və də əzələ qazanmaq bir-birindən fərqli şeylərdir. Biz çox az kalori qəbul etdiyimizdə bədənimiz təkamülün bizi qorumaq üçün proqramladığı təhlükəsizlik mexanizminə keçir. Bədənimiz özündəki yağları ehtiyat yanacaq kimi saxlayır və yandırmaq istəmir. Bəli, bədənimiz supermarketlər dövründə yaşaya bilər, amma təkamül olaraq hələ də azıq insanıyıq. Özümüzü az saxladığımızda da stressimiz yüksəlir və bu stressdən dolayı əzələ kütləmizdən itirib yağ yığmağa başlayırıq. Ona görə də yağ itirmək üçün məntiqli bir kalori defisiti ilə qidalanıb, güc məşqləri edirik, yüksək protein alırıq. Bir dəstə cəfəri, spişka qutusu boyda yağsız duzsuz pendir, yarım dənə limon kimi mənasız diyetaları həyatımızdan çıxarıb, bədənimizi və beynimizi bu zülümdən qurtarır.